2018-ci il ərzində Dövlət Miqrasiya Xidmətinə ümumilikdə 82.953 müraciət daxil olub ki, onlardan da 3.220 nəfərinə daimi yaşama icazəsi verilib. Miqrasiya Xidmətində 2018-ci ilin yekunlarına dair keçirilən mətbuat konfransında xidmət rəisi Vüsal Hüseynov Azərbaycanda qaçqın statusu ilə yaşayan şəxslərin sayını da açıqladı. Qanunsuz miqrantların saxlama mərkəzlərində yerləşdirmə statistikası bildiyiniz kimi Dövlət Miqrasiya Xidməti həmçə qanunsuz miqrasiya qarşı tədbirləri həyata keçirir və bu barədə biz sizə mütəmadi məlumatlar paylaşırıq və gördüyünüz kimi statistikada göstərir ki, 2018-ci ildə 74% artım deməli bu istiqamətdə və nəticə əldə edilmişdir və bu yerləşdirilən şəxslərdə ölkələr üzrə differensiasiyasına baxsaq, gördüyümüz kimi burada əsasən ölkələrin adları qeyd edilib, daha çox Cənub-Şərqi Asiya ölkələri və bizim qonşu ölkələrdən olan əcnəbilərdir. Qaçqın statusu bildiyiniz kimi Dövlət Miqrasiya Xidmətinin əsas fəaliyyət istiqamətlərindən biridir. Burada söhbət ölkəmizdə qaçqın statusu almaq üçün müraciət edən əcnəbilərə qaçqın statusunun verilməsi məsələsindən gedir. Yəni bu belə müraciətlər Dövlət Miqrasiya Xidməti tərəfindən qiymətləndirilir və müvafiq qərarlar qəbul edilir. Gördüyünüz kimi hesabat dövründə Azərbaycana və belə ölkəmizə qaçqın statusu almaq üçün pənah gətirən şəxslərin sayında da çox əhəmiyyətli artım var. 3 dəfə artım mövcuddur. Təbii ki, bu göstərir ki, ölkəmiz artıq həmçinin ölkəmizin cəlb ediciliyi və inkişafı, burada olan mövcud ictimai-siyasi sabitlik, təhlükəsizlik mühiti bu kateqoriya şəxslərində ölkəmizə marağını artırmışdır. Təbii ki, bu şəxslər barədə də Dövlət Miqrasiya Xidməti tərəfindən müvafiq araşdırmalar və qərarlar verilir və gördüyünüz kimi Miqrasiya Xidməti tərəfindən qaçqın statusu verilən şəxslərin sayında 16%-lik deməli artım mövcuddur. Bu qeydiyyatda olan şəxslərdən söhbət gedir və bu şəxslər də görür ki, Pakistan, İran İslam Respublikası, Əfqanistan və Liviya və digər ölkələr üzrə differensiasiya mövcuddur. Bu il xarici ölkələrdən Azərbaycana vətəndaşların readmissiyasında da artım var. Readmissiya ilə bağlı mən danışmaq istərdim. Dövlət Miqrasiya Xidməti bildiyiniz kimi digər dövlətlərdə sənədsiz, belə deyək, miqrasiya qaydalarının pozulması ilə yaşayan şəxslər, əgər həmin şəxslərin Azərbaycan vətəndaşı olması müəyyən edildiyi halda geri qəbul edilməsini həyata keçirən bir dövlət orqanıdır. Və biz bu prosesdə vətəndaşlarımızın, deməli, mənsubiyyətinin müəyyən edilməsi, həmin şəxslər geri qaytarılanda onların qarşılanması, onların ehtiyaclarının müəyyənləşdirilməsi tədbirlərini həyata keçiririk. Və gördüyünüz kimi 2017-ci ilə müqayisədə readmissiya olunan şəxslərin, yəni digər dövlətlərdən ölkəmizə qaytarılan şəxslərin sayında da demək olar ki, 1,5 dəfə artım mövcuddur. Çünki əgər 2017-ci ildə bu rəqəm 312 idisə, artıq bu rəqəm 464 ətrafındadır. 2018-ci il ərzində miqrasiya xidmətinə müraciət edənlərin sayı da artıb. Hesabat dövründə vətəndaş müraciətlərində demək olar ki, əhəmiyyətli artım baş vermişdir. Bu 53%-lik artımdır. Hesab edirəm ki, bu artımın da səbəbi onunla bağlı ki, Dövlət Miqrasiya Xidməti tərəfindən, belə deyək, həm qanunvericiliyin dəyişməsi təbii ki, buna səbəb olmuşdur. Çünki qanunvericiliyin dəyişməsi həm əcnəbilərə, həm ölkədə fəaliyyət göstərən sahibkarlara yeni müsbət mənada imkanlar təmin edirdi ki, və bu kateqoriya olan əcnəbilər bu imkanlardan istifadə etmək üçün miqrasiya xidmətinə müraciət edirlər və təbii ki, həmçinin müraciətlərə olan həssas yanaşma, yəni müraciətlərin müsbət həll olunma sayının artması, bu da şərtləndirir və belə deyək, müsbət təsir var ki, vətəndaş müraciəti artsın.